yay günlərində günəşin qovurduğu boz çöllər bizi gətirib ucara çıxardı. Qışda soyuqdan, yayda da istidən gileylənə yenə toydayıq. Tək elə həmişə xeyir işi olsun, elə biz də bu xeyir iş üçün yollarda. Bugün çəkəcəyimiz isə toy yox, çalçağırlı nişan olacaq. Bir anamız oğluna 18 yaşında nişan edəcəyini niyyət edib və bugün də o niyyətini həyata keçirir. Niyə 18 yaşında? Onu birazdan aydınlaşdırarıq. Hələlik isə yola davam. Ənənə boğçasında sizin toyunuz çəkilmişdi. İçində dəyərli qızıl varsa açaq, yoxsa məni yormayın, xahiş edirəm Hicran xala. Gəlinim üçün burada hər şeyi saxlamışam. Birinci bunu görüm mən, bunu televizyədə əməlli başlı baxıram. Həmişə toyda nişanda. Gəldi, gözəl müğənnimiz Mənzurə nişana gəldi. Bu nişanımızı, adət-ənənimizi çəkən gözəl Leyla bacımız da bura gəldi. Bugün Ucarın Ramal kəndinə gəlmişik. Mətləbə keçmədən öncə bir dən sakitçiliyə qulaq asın qışların səsinə. Bəh-bəh, otur elə gecə gündür. Bu səsi dinlə, həm əsəblərin sakitləşsin, həm də cavanlaş. Adam soyuqda işləmək istəmir, istidə də işləmək istəmir. Elə bu gözəl bu havada da işləmək istəmir. Deyəcəksiniz, bəs adam nə vaxt işləmək istəyir? Buradakı bu cəhcəhi siz də eşitsəydiniz, inanın, istirahətinizdən qalmazdınız. Salamlar, salamlar. Necəsiz? Yaxşı olasız. Nişanda maşın bəziyirlər, hə? Necəsiniz? Sağ olun, yaxşıyıq. Siz nə yoxursunuz bu evin? Mən bu evin gəlinim. Gəlinisiniz. Maşının bəzəmək sizə tapışırıblar, hə? Hələ siz çalışırıb da. Zülfiyə. Haradan gəlmişsiniz bəs? Gəncədən. Gəncədən gəlmişsiniz. Bəs mən də Gəncədən gəldim. Gəncədə yaxşıdır adətlər, yoxsa ucarda? Hər ikisində. Hərənin öz adət, özünə xoş gəlir. Fərqlilikləri var, yoxsa yox? Nədədir fərqlilik? Fərqlilik nədədir, nə bilim? Bunlarda yeməkləri zədə oğlan evi hazırlayır, amma bizdə qız evi hazırlayır, oğlan evi qonaq kimi gelir. Deməli, nişanda, Gəncədə, nişan olanda yeməyi qız tərəfi hazırlayır, amma ucarda kimi gelir. Sizi nişanda da elədilər? Hə, elədilər. Belə fikirləşdiniz? Yox, biraz bu çoxdan olub deyək. Gəncənin arasından siz? Marisa bağında oluruq, bunlar da sadılı deyilər. Siz qonumsuz kimi, bacıyım. Bacısınız, hə, heç oxşamırsınız. Allah ömür versin sizə. Hə, sağ olun. Gəlmişsiniz, kömək eləyirsiniz ev, toy evinə. Gəlmişik, hə, toy evinə. Əla, əlinizə qüvvət. Mən qonaq gəlmişəm, nə iş? Qonaq gələndə nə olar? Deyə onlar da qonaq gəliblər də. Bilər onlar. Maşını bəziyirlər, ay Allah! Ucarda Ramal kəndində məşhur Hicran xala Bafı xaladır. Yəni Ucarı Ramal kəndi deyəndə Hicran xala yada düşünəcəksiniz. Sağ ol, yaxşı olasan, xoş gəlmişsiniz, həmişə siz gələsiniz. Emin, sən də xoş gəlmişsən. Nə pişirirdiniz? Cücələrimə yemiş sadırdım. Hə, bugün Hicran xalanın, bugün deyəndə sabah Hicran xalanın oğlunun nişanıdır, böyük nişanıdır. Qəşən deyib ki, adət ənənə keçirəcəm, gəl. Bizim sizə balaca sürprizimiz olacaq, amma indən demirəm. Bildim elə deməyəsin. Deməyəcəm. Yalancı çıxaram sonra, indən demirəm. Nə edirsiniz, nə işlər görürsünüz? Sağ ol. Səhərədə işlərimiz Allah qoysa. İndi elə-belə ciyər axşam edirik özümüz üçün. Nişan olanda oğlan evə əslində əziyyət çəkməməlidir yeməyə görə. Yox, bizdə də elə bir adət var. Amma yəni qız ev əziyyətini çəkir də. Oğlan evi gedir, xonçasını bəzəyir qəşə. Əziyyəti xonça bəzəməkdir də. Ondan sonra gedir, yer içir, oynayır, əylənir, gəlir. Necə? Gələn qonaqları oğlan evi qarşılayır da. Bu evdən də bugün axşam qonaqlar gələcək. Hamısı gəlib də, hamısı qonaq. Hamısını çağırmışsın. Hə, heç çağırmamışam. Bax, Gəncədən gəlibdi, bibim qızlardı, özləri qonaq gəlib. Qardaşımın qayınlası qonaq gəlibdi. Burada yəni özgə adam yoxdur, hamı öz qovumuz, öz əqrəbəmiz. Əla.
Allah xeyir versin. Dedim bu evə həmişə xeyir işlərə gələk, gəldik, çıxdı. Mən yadınıza salım ki, tamaşaçıların ötən buraxılışlarımıza, yəni ötən illərdə, bax bu xanımın qızının toyunu çəkmişdi. Montajör Ramildən xahiş edək, bir dənə bağda təkrar versin o kadrı. Xoş gəlmişəm, Siz toy evisiniz. Necəsiniz? Yaxşıyıq, sağ ol. Adınız nə zaman? Həqiqət. Həqiqət anamızın həyətində ilk toydu. İlk toydu. Qızımızın toyu. Mən birinci dəfədir görürəm ki, xanımların mağarı daha qəşəngdir. Anası vermirdi. Niyə vermirdiniz bəs qızı 10 ay? 1 ilə yaxın qız vermirdi. Ənənə boxçası da bu gözəl günümüzdə, bu gözəl məclisimizdə iştirak edirlər. Necəsiniz? Yaxşıyıq, sağ ol, xoş gəlmişsiniz. Gəlib, necəsən? Bir ilə öncə toyunu çəkdiyimiz cütlüyün bugün balasını görmək yenidən bizə nəsib oldu. İnanın ki, ürəyimiz dağa döndü. Bugünə qədər neçə cütlüyün xeyir işini işıqlandırdığımızın sayını belə itirmişik. Amma inanırıq ki, o sayı artıq ikiyə qatlanıb. Hər cütlükdən də beləcə bir bala payımız olsa, ənənə boxçası ailəsinin genişliyini siz də təsəvvür edin. Bir xatirinə deyir ki, hə, qız olsa Leyla qoyacaq. Bax, bu da fakt. Allah saxlasın, əlində ucunda qalsın inşallah. Çox sağ olun, var olun. Xoş gəlmişsiniz, Leyla. Həmişə xeyir işlərdə. Çox sağ olun, bəli, çox sağ olun, xoş gəlmişsiniz. Çox mübarətdir, hicranın zahirin göz aydın olsun. Gün o gün olsun, Allah xoşbaxt eləsin, gün o gün olsun. Gəlini gətirsin, Allah qoysa inşallah. Allah Onça bəzəmiş. Bilməsin. Harada bəzədir? Yox, bəzəmir. Aynı, çıxıb baxarıq. Hə, Hicran xala, gəldik, çıxdıq əsas evin məkanına. Haradakı xonçalar bəziyirlər, deyə xanımımızın biri burada xonça, gəh maşın bəziyir, gəh meyvələri yığır, xonça bəziyir. İndi bizə bir-bir göstərin bu xonçaları, ki xonçaların içində nə var, sizdə adət nədir ki, olmazsa olmazlardan biri budur ki, xonçada mütləq bu olmalıdır gəlin evinə gedəndə, nişana gedəndə. Hə, belə ki, nətər deyimsə, gəlinimizdir meyvə xonçası bəziyir, özü alıbdır. Sonra o mənim öz xonçamdır. Meyvə işini gəlinimizə tapşırıb. Gəlinimiz idi. Bakıdan gəlib o meyvələr. Bəli, bəli. Hamısı Bakıdan. Cəmaata meyvə rayonundan gələndə bu toyun meyvələri də Bakıdan rayona gedib. Belə məqamlar da olur. Biz təəccübləndik. Siz də təəccüblənin. Bunlar sabahların paylanacaqdır. Burada kosmetik naborudur, hamam naborudur. Sonra bu şirniyyat. Bu şirniyyat. Kim bişirib bunu? Kim gətirib? Sürəf bibim pay gətirib. Maşallah, belə bibi qızıdan, dayı qızıdan hər evə lazımdır. Belə qohum əqraba çox olandan sonra heç toyun ağırlığının hardan gəlib, hara gedəcəyini belə hiss eləməz adam. Şampun naborudur, bu sabun naborudur. Bu da işqidir, şərbətdir sabahlarım hə. Məclis üçün. Bu kəllə qəndimizdir. Gəncədən bibim qızı pay gətirir. Kim gətirir bu kəllə qəndi? Bibim qızı pay gətirir. Hə, siz gətirmirsiniz. Hə, danə gətirdiniz. Bir də nə bilim, piçonlu pişinti deyilə. Danı bəs o şirniyyat. Sabah qoyulacaq, onlar sabah düzüləcək. Xonçaya. Bugün niyə düzmürsünüz ki? Əriyəcək. Tortdur da onda, hə? Bunu kim gətirib bəs? Bunu da mənim bibim qızı gətirib Bakıdan. Məlahət. Hə, bu xonçayı özünüz bişirmişsiniz şəxsən. Özü bişirib. Özünüz, əlinizə sağlıq. Bəs bu qəşəng xonça kimindir? Bu qəşəng xonçanı bir deyə bax. Qardaşımın qaynası. Ay, siz gətirmişsiniz. Bəsdəgil xanım bişirib, alıb gətiribdi, hə, hazır paltardır. Gəlin kimi. Gəlin kimi. Sağ ol, sağ ol. Amin. Mən qonşularıma salam deyirəm, məndən xahiş edirəm, amma kəsməyəsiniz. Qonşularıma salam göndərirəm. Qonşular haradadır? Bakıda. Bakıda. Neftçilər qəsəbəsində. Neftçilər metrosu yaxınlığında yaşayırlar. Hələ salamlayım belə. Hə, salamlayıram bazarın yanında. Bunu kim hazırlayır? Gəncədən iki bacılar. Gəlini aparmışdınız bunları seçəndə, Hicran xala. Hə, aparmamışam heç. Aparmadınız? Öz zövqünüzə görə seçdiniz. Yox, gəlini aparmışam, özü bəyənib alıbdı. İkimiz də bəyənmişik, hə. Sevənlərin nəğməsi, bülbülün həzin səsi, arzuların qonşu. 5 illik paltar almazlar. Bu da hazır bir dondur. Bunlar da
hazır yufqadır, hazır xalatdır. Sonra təzədən yığarsınız. Bu gəlin çantası. Hə, bax. Bu gəlin köynəyi. Köynəyi, hə. Bu da gəlin qızılları. Bu da gəlinin qızıllarıdır. Bunlar hamısı pay gəlibdir. Hamısı? Hə. Bax, bu... Mən almışam, hələ. Mən aldığım bir orada... Orada da son. Bunu mənim balaca bacım alıb, Günev. İki bacı ikisi alıblar, böyle boyun bağısını alıb. Bu bacı payıdır, xala payıdır. Hə, xala, bu boyun bağısıdır, bu da hə. Güzel almışsın. Bunu da kız ev alıb, Ayşe, oğlan üçün. Halva. Halvanı siz bişirmişsiniz de, deyirsən, dünən gecə. Hə, yatmamışsınız, səhərə qədər. O vermiş Dilara. Halva. Halva çalmışam. Səhərə kimi yatmayıb da, düz deyir, kömək eləyibdir, iş görüb, başqa işlər görübdür. Bu halva mənimdir. Halanın bir dənə qəşəng yeməyi bişirməyi var. Beləsin. Oğullu qızlı olsun. Allah bunun bir balasını min butaq eləsin. Gözü dolusu görsün. Həmişə belə şirin şeylər yesinlər, halva, şirniyyat, ağızları şirin olsun, Allah xoşbəxt eləsin. Siz də xoş gəlmişsiniz bizim bu kəndimizə, elimizə, obamıza. Birincisi, Azərbaycan xalqını salamlayıram. Hamısına salam söyləyirəm ki, bizə kim baxır, baxanlara da, baxmayanlara da öz təşəkkürümüzü bildiririk. Sonra yenə də qonşumuzdur, Allah balasını xoşbəxt eləsin. Oğullu qızlı olsun. Həm qız evin təbrik edirik, həm oğlan evin təbrik edirik. Bacardığımızdan qonşular da gücü çatandan hamı öz köməyini, öz qabiliyyətini görsədir. Dilarə xala bir dənə aş bişirir. Beş parmağın beşini də yalamaq olar. Onu sabah baxarıq. Pişirmişsiniz yoxsa pişirəcəksiniz? Sabah pişirəcəyik. Bugün nə pişirmişsiniz? Bugün indi ciyər axşamıdır. Nişanda da ciyər axşamı edirsiniz. Heyvan zat kəsdi. Kəsmişik. Nə kəsdi? Qonaqlarımız soğuk eləmişik. Dana. Dana. Soğulu. Toyuqcucə kəsmədi. Kəsmişik. Toyuqcucə olar. 20 dənə. Maşallah. Deməli, bütün o kəsmişsiniz, onları göndərmişsiniz qız evinə. Ciyərlərini özünüzə saxlamışsınız ki, axşam qonaqların başını ondan alladarsınız ciyərlə. Bir ciyərdə niyə alladırıq? Niyə qiyməti siz verərsiniz? Öz milli yeməkləriniz bizdə ən çox aşırı bozbaşdır. Nişanda da eyni şeylər bişirirlər, toyda da. Toyda da, toyuq kebabıdır, qoyun kebabıdır, tikə kebab. Sonra bu stalisini deyin, bunlar xalodunuz da, heç bilinçiklərdir, belə şeylər. İndi sizə pul verəcəklər, icran xalodunuz. Xeyr, mən qonşuyam, qapı bir qonşuyuq. Mən buna əvvəldən demişəm ki, mən sizə təmənnasız bütün işlərinizi görəcəm. Amma belə pulla gedirsiniz də? Bəli, da indi kəndim pul verəyəm. Verən də sağ olsun, verməyən də sağ olsun. Verən də olur, verməyən də olur. Yəni, mən qiymət demirəm. Kimin nəyə gücü çatır, nəyə qulpundan çıxır, onu verir. Əlinizə sağlıq. Sabah yiyib hamısının dadına baxarıq ki... Mən bir dənə sizin Xəzər TV televiziyasının rəhbərliyinə öz minnətdarımı bildirirəm. Çox sağ olsunlar ki, belə gözəl çəkilişlərə sizə imkan verir. Bunu tarixə qeyd edirsiniz. Buna görə mən o rəhbərliyə minnətdarım. Mən də buradan səslənirəm tamaşaçılarımıza ki, siz öz xeyir işinizi bizim verilişdə görmək istəyirsinizsə, aşağıda gördüyünüz nömrələrlə əlaqə saxlaya bilərsiniz. Bir dənə də qoy, mən təbrik eləyim. Mən bir dəfə eləmişəm, yenə də deyirəm, mən bir 40 illik padruqam var Neftçalada. Mən onlara çox salam gördüm. Keçən dəfə də onu demişdiniz. Onların ürəyi buradadır. Gəlməyəcəklər. Toyda mütləq gələcəklər, amma söz verib mən razı olmadım. Dedim, yol uzaqdır, gəlməyin. Neftçalı uzaqdır. Uzaqdır, hə. Dedim, gəlməyin. Yenə də onlara mən... Yenə də mən onlara burdan çoxlu salam söyləyirəm. Fərqanə xanıma, Miyanə xanıma, yoldaşlarına, evlatlarına. Allah xoşbaxt eləsin. Biz elə gözlərdik ki, deyəcək ki, Gəncədəki qohumlarıma da son cür. Heç demədik amma, gözləyə qaldı. Onu da siz deyin. Onu da siz deyin. Hansı deyin? Nə bilim, Gəncədə kimə salam vermək istəyirsiniz? Hə, bütün Gəncəlilərin hamısını salamlayıram burada. Salam göndərik Gəncəyə, hə, Laləzərə, hə. Azərbaycanın bütün rayonlarına bir-bir buradan salamlarımızı çatdırıq. Biz bilirik ki, bizi hər yerdə izləyirlər, verilişimizi izləyirlər, sağ olsunlar. Sonra nə eləyək indi? Bir dənə də Moskvaya, Eltimə, qaynıma çoxlu salam göndərəm. Gəlininə, oğluna, nəvəsinə. Adam qalmadı da salam. O qədər var amma, saysam səhərə qədər qarmasa. Leylinqrada baldızıma çoxlu salam göndərəm. İçində dəyərli qızıl varsa açaq, yoxdursa məni yormayın, xayiş edirəm Hicran xala. Gəlinim üçün burada hər şeyi saxlamışam. Burada mənim 40 illik arzularım yatıq qalıbdır. Belə qaynananı qoy başına dolan. Daha nə istəyir gəlin?
Qaynana 40 ildir yığıb yığışdırdıqların hamısını gəlinə hədiyə edəcək. Bak, burada mən çoxdur. Sonra yerini dəyişərsiz. Hə. Hamı gördü ki, bu hardadır, sandıqdadır. Burada mənim 30, 30. 2 il bundan qabaq saxladığım mən qəşəng iyi var, sandıqda qalan. Maşallah, anamız da arxiv deyə 20-30 ilin nələri desən var sandıqda. 30 ildir bunu oğlum üçün saxlamışam. Bunlar mənə toyumda gəlir. Qiymətləri haçan yapışdırdın? O vaxtdan qalıb, yoxsa sonra qeyb özünü qiymətləndirdim? Yox, sonra da elə bir qiymətləndirdim, təmizlətdim hələ. Bu da yenə qaynanamdan hədiyyədir, mən də gəlinə bağışlayacağım. Duz ayağı verəcəm gəlin üçün. İnşallah. Bu da elə gəlmiş sırğalarım da, bunu da gəlin üçün saxlayacağım. Gələndən sonra evdə taxmaq. İnşallah, inşallah. Sonra nə var sandıqda? Sonra sandıqda çoxlu. Ürəkli çıxdı Hicran xala. Çoxluğun sandığında qızılda var. Ürək eləyib göstərmirdilər. Bunları mən o vaxtdan saxlamışam ki, həyətimdə xanəndə çalanda xanəndələrə verəcəm. Sonra dəsmal. Yəni mən gözümü açıb belə görmüşəm. Anam da belə olubdur. Qapımızda 7 toyulub, 7-sində də anam belə hədiyə veribdir. Bəs bu nədir? Bu da köhnədir? Yox, yox. Köhnə deyəndə artıq mən onu almışam. Hə, 20 il bundan qabaq. 20 il. Bu da elə nə bilim, anamdan qalmış hədiyələrdir o vaxtdan. Ananız bir burada də... sizə nəyi verib? Bax, o vaxtın parçaları deyib, bax. Mən saxlayıram. Burada saxlamışam aminin özü yorğan üzünü, yorğan çıxoldu. Mən də onun evi balaca olanda. Balaca olanda, hə. İnşallah. Gör. Verilişimizin baş sponsoru Azərçaydı. Azərçay bu toyda unutmadı. Bu xeyir işə də bax belə müxtəlif çaylar göndərdi. Bitki çayı, buket çayı və belə bir fincan göndərdi ki, məhz bu çaylardan qəşən dəmləsinlər, bu fincanla çayı içsin, bəylə gəlin. Azərçay, doğma çay. Azərçay Azərbaycanın Lənkəran və Astara bölgələrində xüsusi qaydalarla yetişdirilmiş, toplanmış və fərqli qaydalarla istehsal olunmuş əla növ çayların qarşığıdır. Min bir dərdin dərmanı çay çay çay. Min bir dərdin dərmanı çay çay çay. Çayın dadı dadlı, rəngi isə parlaq və tünd qırmızıdır. Ürəyimiz yananda çay. Azərçay məhsulları buket və ekstra çeşidləri olmaqla dəmir qablaşdırmada, kardon qutu qablaşdırmada və şəffaf qablaşdırmada istehlakçılara təqdim edilmişdir. Hər kəsə gəlsə qonaq. Lazım deyil soruşma. Azərçay ekstra çeşidləri ilə də istehlakçılara təqdim olunub, belə ki, müxtəlif Azərbaycan simvollarında qablaşdırılan çaylar xüsusi olaraq gələn qonaqlara təqdim olunur. Yayda güldə bağında gəzirlər sorağında. Azərçay həmçinin bir dəfəlik çaylar da təqdim eləyir. Belə ki, bu bir dəfəlik çaylarda həm buket çayı, həm yaşıl çayı, həm bitki çayları xüsusilə yer tutur. Sağlamlığın qeydinə qalmaq istəyən xanımlarımız, bəylərimiz, siz də Azərçayın bax bu çaylarından, bitki çayı, yaşıl çaylarından istifadə etməklə öz sağlamlığınızın qeydinə qalmış olarsınız. Nəzərinizə çatdırım ki, bu çaylar dağlardan yığılmış, xüsusi otlardan hazırlanmış bir dəfəlik çaylardır. Çay, çay, çay. Azərçay tək Azərbaycanda yox, digər ölkələrdə də Azərbaycan çayı olaraq istehlakçıları, əsl çay sevərləri əvəzolunmaz dadı və çeşidləri ilə sevindirir. Hal-hazırda Azərçay Rusiya, Ukrayna, Belarusiya, Litva, Polşa, Qazaxıstan, Qırğızıstan, ABŞ kimi ölkələrin çay bazarında mövcuddur. Beləliklə Azərçay Azərbaycan çay mədəniyyətini təmsil edərək dünyaya açılır və qürur mənbəyimizə çevrilir. Azərçay doğma çay. Çayın yanında nə olur? Mütləq qənd olur. Azər şəkər kəllə qəndlərindən bu toya da gətirmişik. Ki yüksək keyfiyyətə sahib olan Azər şəkər kəllə qəndləri öz mükəmməl dadı, unudulmaz şirinliyi, xoş görünüşü və münasib ölçüdə doğranmış və qablaşdırılmış formalar ilə qənd həvəskarlarının tələbatını ən yüksək səviyyədə ödəməyə qadirdir. Tam təbii və qatqısız şəkildə, həmçinin yüksək gigiyenik şərtlərə uyğun olaraq istehsal olunan Azər şəkər kəllə qəndlərinin əsas keyfiyyət göstəricilərindən biri də rəqiblərindən fərqli olaraq onların bəmbəyaz olmasıdır. Azər şəkər keyfiyyətin adı. Bəylə gəlmizdə daha bir hədiyyəmiz var. İcran xala, bu da bizim verilişin sponsoru Nati Biskvit Fabriki. Nati Biskvit Fabriki Naxçıvanda yerləşir. Çox dadlıdır, çox ləzzətlidir. Şəxsən özümüz iştirak eləmişik onun istehsal fabrikində. Bax, belə bir peçeniyələr, şokolad, vafli şokoladları, ondan sonra qurabiyələr, vaflilər, peçeniyələr. Müxtəlif, hamısında müxtəlif çox dadlı, ləzzətli dadları var və belə bir fincan göndərdilər ki, bu fincandan Aminlə Ayşə çay dəmləsinlər və bu şirniyyatlar
onlardan yesinlər və bizi yada salsınlar. Çox sağ olsun. Nati dünyanın ləzzəti. Ənənə boğçasının sponsoru Nati Biskvit Fabrikidir. Naxçıvan şəhərində yerləşən Nati Biskvit Fabriki dünya standartlarına cavab verən müasir avadanlıqlarla təchiz olunub. Fabrikdə peçeniya, qurabiya və digər şirniyyat növləri istehsal olunur. Naxçıvan şəhərində yerləşən Nati Biskvit Fabriki dünya standartlarına cavab verən müasir avadanlıqlarla təchiz olunub. Fabrikdə vafli, qurabiya, peçeniya çeşidləri və digər şirniyyat məhsulları istehsal olunur. Nati Biskvit Fabriki fəaliyyətə başlaması ilə yeyinti sənayesində yeni ad, yeni dad gətirdi. Nati Biskvit Fabriki yeni istehsal etdiyi çay üçün şirniyyatı ilə süfrələrinizi daha maraqlı edə bilərsiniz. Nati, dünyanın ləzzəti. Nati Biskvit Fabriki çay süfrələrimizi daha dadlı, daha maraqlı etmək üçün xüsusi çay üçün şirniyyatını da istehsal edir. Nati, dünyanın ləzzəti. Nati Biskvit Fabriki fəaliyyətə başlaması ilə ölkəmizin iqtisadiyyatında yeyinti sənayesinin inkişafına öz töhfəsini verib. Əla növ ham mal seçimi, zövqlərə oxşayan qablaşdırması, münasib qiyməti və yüksək səviyyəli xidməti ilə müştəriləri razı salır. Şokolay, tıq-tıq xanım, şokoladlı vafli çeşidləri. Lay-lay vafli çeşidləri. Nati peçeniya çeşidləri. Sovqat, qurabiya çeşidləri. Nati Biskvit Fabrikində istehsalın bütün mərhələlərində buraxılan məhsulların keyfiyyətinə nəzarət olunur. Hər zaman müştərilərə yüksək keyfiyyətli xidmət təklif edən Nati Biskvit Fabriki saatda 800 kg istehsal gücünə malikdir. İstehsal etdiyi məhsulları ilə daxili və xarici bazarda öz yerini tutub. Nati Biskvit Fabrikin məhsullarını ölkəmizin bütün marketlərində əldə edə bilərsiniz. Nati, dünyanın ləzzəti. Hoş geldiniz. Hardan gelmişsiniz belə? Nere çalxıma? Sağ olun nənə, sağ olun. Hoş gelmişsiniz. Çok sağ olun. Siz Ramal kəndinin ağbirçəkləriniz. Ramal kəndinin. Bacısınız? Yok. Quda. Qudasınız. Şirin qudasınız. Sözün həqiqi mənasında. Adınız nədir? Ədilə xanım. Ədilə. Ədilə. Bəs sizin? Mahizər. Mahizər nənə. Aramızda nə qədər yaş fərqi var? 78 yaş. Sizdə nə qədərdir Mahizər nənə? Məndən bir yaş balacadır. Hələ balacadır. Nənə yaxşı nənə, daha pozitiv nənədir. Nənə, nəvə nəticə, kötücə? Köçürmüşəm, neçəsini köçürmüşəm, çox. Bu pozitivlik ki nənəmizdə var, ondan yadıca da görərik biz inşallah. Burada deyil. Bakıdadır. Balaca olar onu, təzə olub. Allah sağ, axır bir dənə kötücəli nənə gördüm. Allah ömür versin sizə nənə. Sağ ol, sağ ol. Nənə, sizdə kötücə var, canınız bizdə. Var. Sizdə də kötücə var. Siz neçə yaşda ərə getmişsiniz? 14. Çox eşək. 14 yaşında. Siz 14 yaşda getmişsiniz. Mən də. 7-ni qutarmışam. Elə bu kənddə? Yox, qorşu kənddə. Hansı kənddə? Aləhənd. Bura İramaldı. Bura Ramaldı. Hə, bura İramaldı. Aləhənd. Hə, ora gəlin köçdü. Bura gəlin köçdü. Hə, oradan bura gəlin köçdü. Hə. Və necə oldu 14 yaşında sizi bəyəndilər? Yoldaşım rəhmətə getdi. Var uşağım Allaha çox şükür. 9 dənə qızım var. Maşallah. Maşallah günün olsun. Oğlunuz yoxdur. 9 qız öldü. Oğul vardı, öldü. Allah rəhmət eləsin. Allah verdiyinə çox şükür qızları. Sizə toy elədilər nənə? Mən qızımdır, böyük qızım. Hə, gəlirsə. Mən anamdır, mamamdır. Böyük mənəm. 9 bacıyıq. Mamam nəvəsi də var, nəticəsi də var, kötücəsi də var. Kötücə də qızdır. Kötücə də qızdır. Bu yaxında olur. Mən bax, bu arvadın oğlu bizim yeznəmizdir. Mamamın kürəkənidir. Rusiyada olurlar. Təzə mamamın kötücəsi olub. Bu arvadın da elə kötücəsi. Bir dənə kötücə, ikisinin də kötücəsi. Hə, elə. Biz qudayıq həm də. Nənə 14 yaşında toy elədilər sizə. Niyə eləmədi? O vaxtı, ay bala. Valla o vaxtı heç nə yoxdur. Ne deyək, arabada sizi də atından köçürdülər, nənə? Bir dənə atdan gəlmişdin sən. Bir dənə maşallah.
Siz maşınla gelmişsiniz, ha? Bəli, bir dənə yox, elə uzaq qazel maşınlarla. Arabayla araba. Sən gəldin. Arabayla sən gəldin. Mən maşınla gəldim, bu da az üstə çox maşınımdan. Nənə, bu üzü o vaxtdan qalıb? Keçmişdi. O vaxtdan qalıb. O vaxtdan sizə veriblər bunu. Hə. Elə bir dənə bu qalıb. Ben şeyini yiyeceğim, o kalanı verdim kuşlara. Sizde nene işine kalmıyor? Ha, nenede de var. Sağ ol, nene. Geldi esas meseleye. Bizi Bakı'dan bura getiren ciğere ve ciğer akşamına. Ciğer de burada pişen. Pişip hazırdı, ha? Bugün ne kadar konak gelip bura? Vallahi ben buraya hiç kimse çağırmamışım. Hamısı burada ben en aziz alımlarımda. Bibim kızlarım. Şimdi ne kadar gelip? 30 nefes. Olar bir 60 adam var. 60 nefes. Bu yemeği hamıya çatacak. Çatacak. Başka yemeğler burada var. Dolmamız da var. Allah razı olsun. Sağ olun, çok sağ olun. Bütün subayların başına gelsin. Allah əziyyətinizi itirməsin, heç kimin əziyyətini itirməsin. Siz də xoş gəlmişsiniz, sabah gətirmişsiniz. Ən əziz qonaqsınız, bu evin daimi qonaqlarısınız. Ancaq mən balama xoşbəxti arzulayıram. Bütün balalara, o cümlədən də öz balama. Demək bu gecə səhərə qədər yatdı yoxdur, hazırlıqlar davam edir. Ən əziz gündür bizim üçün, sabah biz qorxular üçün, amin atası, anası üçün. Biz səhərə kimi, sabah da, bölsün də işləməyə hazırıq. Mən amilə dünyanın ən şirin arzularını, xoşbəxtlik, ürəyi istədiyi kimi atasının, anasının nə dəvrəsi, heylə belə xoşbəxt olsunlar. Deməli, səhərə qədər iş gedəcək, xonçalar bir tərəfdə, ət bir tərəfdə doğranacaq. İndi arada fasilə edib çörək yiyəcək, sonra hər kəs öz işinin qurumuna yapacaq. Qız evinə gedəcək indi. Pişməyini, hə, burada hazırlanıb, doğranıb, hə, gedib orada pişəcəkdir. Hə. Çünki bunu mən arzum belə olub da, hə. Arzunu nədər olur? Elə belə arzulamışam ki, ona böyük nişan edəcəm. Özüm, hamısı özümdən çıxdı. Nişanda əziyyəti qız ev çəksin, xanada qız evi. Bəs oğlan evi nə vaxt əziyyət çəkəcək görəsən? Deyəsən, bu nişanın yükünü isə anamız öz çiyinlərinə götürüb. Axşamınız xeyir, axşamınız xeyir. Qonaqlar hələ gəlir, tamam, çox sağ olun. Siz xoş gəlmişsiniz. Sağ olun, çox sağ olun. Sağ olun. Birinci bunu görüm mən, onun televizorda əməlli başlı baxıram. Həmişə toyda nişanda gəlir. Çox sağ olun. Xoş. Demək siz qızıl hədiyyə eləmisiniz. Bir dənə qızıl üzüyü. Bunu da elə bilə yanında gətirmisiniz. Bunu da qızım gətirib. Qızım gətirib. Bir payınızı gördünüz. Hə, gördü hələ yaxşı. Allah xoşbəxt. Bəs bu xonçanı kim gətirdi? Bəli. Sizin xonçanız. Mənim deyil. Bura qoydum. Səhər açıldı. Bütün kənd bilir ki, bu günləri Ramal kəndində, Ucar Ramal kəndində Hicran xalanın oğlu Aminin nişanıdır. Adətdəndir ki, bu dədə babadan gələn bir adətdir ki, musiqiçilərin də nəməri verilir. Bax, belə bir xələt verirsiniz. Bunlar axı 2, 4, 5 nəfərdir. 4 nəfərdir. Hə. Necəsən, Amin? Sağ olun. Təbrik eləyirik səni. Çox sağ olun. Xoşbəxt olasan, inşallah toyva yığışaq. Sağ olun. İndi mənə də görüm, mama deyir ki, qızı mən bəyənmişəm. O da bəyənib, mən də. Hansınız birinci bəyəndi? Mən. Birinci sən bəyəndin. Sonra gəldim mamaya dedim, mama da getdi bəyəndi. O xalam oldu. Xalan oldu. Hə, subaydılar da onlar, birinci sən tərpənmişsən. Hamıdan birinci dostunuz əldən getdi. Sizin üçün olsun inşallah. Hamınızın 18 yaşınız var, 18-19 yaşınız var. Bəs tez deyil 18 yaşına nişan? Yox, mənim üçün yox. Siz arzusunda olmuşsunuz. Olmuşam. 11 yaşından gözləmişəm ki, 18 yaşına qədər evləndirəcəm. Məktəbi qutaran kimi. Bəs bu oxumalıdır, işləməlidir və bu şeyləri nəzərə almalısınız? Yox.
Mən öləndən sonra. Siz işləyəcəksiniz, onlar yiyib içəcəklər. Bəs bu yox, gəlin nə işləyəcək sizin gəlin evdə, yoxsa? Evdə işləyəcək, evdə. Səhər neçədə durmalıdır gəlin? Mənlə bərabər. Neçədə durursunuz? Mən saat 7-də. Hə, biz də deyirik, anamız niyə bu qədər ürək genişliyi edir? Bayaqdan verilən hədiyələrin tələbləri yavaş-yavaş gəlir artıq. Anamız amma yaman tələbkar qaynanaya oxşuyur. Gəlin onunla birlikdə tezdən duracaq, o yat demədikcə də yatmayacaq. Yemin verəcək. Hə, özüm, onlar hamısı mənlikdir. Gəlin bir dənə ev siləcək, evdə gəzəcək. Evi təmiz saxlayacaq. Hə, saat 7-də duracaqsan, günorta 12-də yatacaqsan, bir də axşam. Qalan bu həyat işləri hamısı mənlikdir. Can, Allah xoşbəxt eləsin. Allah sizə həmişə belə mehriban eləsin. Neyniyə tərpənək? Tərpənək. Qoy dostlar oynasın bunların. Hə, oğlanlar. Hə, oynasınlar. Hə. Oynasınlar. Hə, biz oynamamışdan qabaq bizim bir səhədiyələrimiz var. Hə. Onları da xonça halına salaq, aparaq gəlin evinə göstərək. Bizim verilişimizin baş sponsoru Azərçaydır. Azərçay belə çaylar göndərirsə, həm fincan, həm çaylar, müxtəlif çaylardan zövqlə gəlinə dəmlətdirərsiniz. Oturursa. Bir yerdə çay içərsiniz. Çox sağ olun. Payız çayın yanında həmişə nə olur? Qənd. Əlbəttə ki, verilişimizin sponsoru isə Azərşəkərdir. Azərşəkər baxsa işte belə hazır doğranmış, bax belə ağappaq, tərtəmiz, belə qəşəng, dadlı, şipşirin qəndlər göndərib. Bax burada bir dənə kəllə qəndi var. Bu kəllə qəndi, inşallah toy olandan sonra, bax, məhz bu kəllə qəndi, inşallah uşaq olandan sonra qəşəng doğrayarsınız, gələn qonaqlara verərsiniz inşallah. Çox uzaq deyil, elə qonşu evdir, belə karvanla, maşın karvanı ilə bəy evi gəldi qız evinə. Biz onlardan qabaq çatdıq ki, çəkiliş eləyək, amma çatdıra bilmədik. Nişan böyük keçdiyindən toyda süfrədə nə verirlərsə, nişanda da həmin yeməkləri verirlər. Paytaxt salatı, göy-göyərti, pindir, pomidor xiyar, turşu, bilinçiklər, meyvələr, şirələr. Bunlar soyuq yeməklərdir. Allah xeyir versin. Necəsiz? Çox sağ olun, yaxşı olasınız. Siz bu evdə, bu evin qohumlarsınız, yoxsa bəli, oğlan tərəf? Yox, elə budur bu evin. Oğlan tərəf, qız tərəf? Qız tərəfin, qız tərəfin. Nəyə olursunuz? Mən atasıyam. Allah xeyir versin. Sağ olun. Bugün qızınızın nişanıdır. İnşallah toyuna gələk. İnşallah. Allah xoşbəxt eləsin. Xeyirli qismət olsun. Amin. Adınız nədir ata? Adım Azərdir. Azər ata. Elə bir dənə qızınız var? Yox. Neçə qızınız? 4 qızım var. Ay maşallah. Elə 4 qızdır. Bəli. Oğlunuz yoxdur. İnşallah amin sizə istədiyiniz kimi kürəkən oğul olar inşallah. İnşallah. Evin ilk xeyir işidir, yoxsa yox, üçüncüdür. Üçüncüdür. Bəli, ikisini köçürtmüşəm. Dördüncün də köçürmək nəsib qonaqların başı oynamağa qarşı biz girək bir gəlinlə tanış olaq. Bir şey sən, düzdür, qəşən qızımız var. Allah sənin bəxtivi də bax, belə özün kimi gözəl eləsin inşallah. Amin necə bəyəndin? Necə tanış oldun? Amin mənə deyib, burada məsələ bir sənə deyəsən, görmüş özlərini sütləşir. Gəlin ağır olar deyimi tam yerini tapdı. Heç kəlbətinlə də qızımızın dilindən söz qopara bilmədi. Amma o dedi ki, mən toyda görmüşəm. Sən harda qalmışsan, sürməli gəlin. Ya səv, ya öldürməli, sürməli gəlin. Salam, ay usta. Necəsiz? Pişdi yeməklər. Pişirdi, hamısı hazırdır. Hamısı hazırdır. Bu aşımızın qarasıdır, hə? O, kişmişdir. Dedim, bəlkə kişmişi qara adı ilə verirsiniz. Yox, yox, qara burdadır, hadi deyilir.
bu aşkaramız. Kent çolpaları ilə eləmişsiniz. Kent toyuqlarımız. Şabalı. Öz həyatından, toy yesin öz həyatından. Əlinizə sağlıq. Orada kebablardır. Toyuq, kartof, antrikot. Kartoşka kebab, pomidor kebab, bəli. Necə qonaq çağırıblar? 150. 150. Maşallah, nişana 150 qonaq çağırıblar. Əla. Sən bu mənzərənin gözəlliyinə baxı. Qızlar, gəlinlər, hər kəs əlində öz gətirdiyi xonça ilə bax belə dayanıblar sırayla. Bəy, yaraşıqlı bəy də orada, sağdışı ilə gəlir gəlinimizin yanına. Xoşbəxt olsun, yaryanlardan olsun. Amin. O tərəfədə, bu tərəfədə Allah peşmançılıq verməsin. Amin inşallah. İnşallah toyuna gələr. İnşallah. Cəmaata vermirsiniz yemək bəs? Verəm. Hələ qazan açdınız o. Deyə qazan açdı, pul qoyublar. Kim qoydu onu? O bir dənə toy yəsin. Allah xoşbəxt edəsin. Xoşbəxt olun. Xoşbəxtlərin xoşbəxt olun. Hatırladaq ki, biz Ucanın Ramal kəndindəyik. Sözümüzü yerə salmayıb, bu xeyir şey gəldiyiniz üçün sizə çox sağ olun bildirəm Mənzurə xanım. Xoş gəlmişsiniz Ucanın Ramal kəndinə. Çox sağ olun. Xəzər televiziyası deyən yerdə biz kimik ki gəlməyək. Hər zaman bilirsiniz, boxça verilişi izlənilir, baxılır. Mən də ki, özümə borcu bildim ki, gəlin bu xanımın adı nədir, indi tanış oluruq. Hicran xanım da səhərdən mənə deyir ki, mən sizi çox istəyirəm, sizi çox sevirəm, çox istəyərdim ki, əvvəldən də deyirdim, balamın toyunda olasınız. Sağ olsun Xəzər televiziyası. Siz nə qədər əziyyət çəkib məni bura gətirməliydiniz. Amma Xəzər televiziyasının bir dənə zənginə, mən bugün sizin yanınızdayam. Allah xoşbaxt eləsin, amma bəyi oradan gətirirdim, kimsə aldı əlimdən, bilmədim. O, bəyi uğrayıblar ki, nəmə alsınlar, qabaqlar. Ona görə də müdiriyyətə çox minnətdarıq. Onların, onların Allah atala canın sağ eləsin. Sağ olun. Allah sağ ömür versin. Ucarda olmuşuz? Ucarda demək olar ki, yox, belə az oluram. 2-3 dəfə belə olaram. Bu kənddə olmamışam. Bu kənddə vəbşi olmamışam, yox. Gönlə kəndlərdəndə, adına baxmayın. Amma gözəl kənddə, baxıram, qəşən kənddir. Allah bu xanımın da balasını xoşbaxt eləsin, gəlinini də xoşbaxt eləsin, bir yerdə qocalsınlar. Nə deyək, bizim əlimizdən nə gəlir? Oxumaq. Bəyi mən gətirirdim, hara kimsə aldı əlimdən apardı, bilmədim. Allah xoşbaxt eləsin sənə, bəyimizin adı nədir? Amin. Amin. Gəlinin? Ayşə. Ayşənlə Ramin. Amin, amin. Amin, Ayşən. Bir daha mamaya dedim sözlərimi, bir daha sənə deyirəm. Xoşbəxt olasınız. Anaların, ataların nə arzuları var? Anan arzusu nə olar ki? Balam xoşbəxt olsun. Ana olsun, nəvəli nəticəli olsun. Uşaq anadan olanda ana deyir ki, ay Allah, onun bir kiçik toyunu görərdim. Sonra böyük toyunu görərdim. Arzular get-gedə böyüyürlər. Hər zaman onun ikisini görmək qismət olur bugün buna. Allah qoysa nəvəsi olsun, qız olsun, oğlan olsun da Allah biləndir, o bizlik deyil. Gəldim deyim ki, Amin bəyimiz deyir ki, Ayşənsiz ölə bilərəm. Aha. Ölə bilərəm mahnısını oxuyaram, bunlar da rəqs eləyərlər. Xoşbəxt olsunlar. Bugün Amin bəylə Ayşənin nişan günüdür. Gözləriniz aydın olsun, aman, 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 a
bitersen ömrünün sonu gafletten kocalar ata yüreği bize sadık kalan ata yüreği ana baş hacimiş ay hidratan ana baş hacimiş ay dostlar her derde el acımış maraqlanıb başlayacaq. Bəylə gəlin nişanlanacaqlar rəsmi olaraq. Buyursun bəylə gəlin öz masanıza. Deməli, cəmaatın başı yemək yeməyə qarışıb. Görsən, necə sakitçilikdir. Bax, bu iki balalarımız bir ənənə boxçasında, bir də sənə şehir əsir edir. Mən də yemək yerdim, gördüm, bunları qalxdım. Hansınızdan başlayaq? Məndən başlayacaq. Başlayaq. Yetişdi nişan günü, el-ellərə qarışdı. Bütün cəmaat hamı bu nişandan danışdı. Mən birini də sizə yazmışam. Leylamız da xoş gəlib, ucar Ramal kəndinə. Gəlin, təşəkkür edək Leyla bacının xətrinə sponsorluq eləyən Azərsay Kəllə kəndinə. Gözənə öpün. Əla. İyunun 4-ü gəldi, gözəl müğənnimiz Mənzurə nişana gəldi. Bu nişanımızı, adət ənənimizi çəkən gözəl Leyla bacımız da bura gəldi. Sağ ol. Hə, çalçağırlı nişanımız da belə başa vurduq. İnşallah bu cütlüyümüzün toyunu da çəkmək bizə nəsib olar. Belə sabırcaçılarımızın da ucaqlı kəndində nişan adı.